İstedadlı balalar Azərbaycanın səsi bala adı uğrunda yarışırlar. Böyük səhnəyə gedən yolda balacaların yarışması. Azərbaycanın ən tanınmış səsi olmaq üçün onlar tamaşaçılardan və münsiflərdən dəstək gözləyir. Həftənin lideri kim olacaq? Münsiflərin rəyi vəziyyəti dəyişəcəkmi? İzləyin və qalibi siz seçin. Azərbaycanın səsi bala. Hər həftənin şənbə günü saat 15:00-da ATV-də. Baş sponsor Şoki Moki şokolad kremləri.